Qardaş, bizim Yeni Suraxanı rayonu döncə 5-də yaşayan sakinlərimizin dərdi var. Bir dənə yaxınlaşın bura, hamı görsün, bax sənədlərimiz də buradadır. Biz kanalizasiyanın çəkilməsi üçün, bizə kanalizasiyanın çəkilmədiyi üçün narazılıq edirik. İtirazımızı buna bildiririk. Bütün 2012-ci ildən 14-cü ilə qədər Yeni Suraxanda çəkildi, hər yerə çəkildi, 5-ci döncə ilə 4-cü döncəyə çəkilmədi. Biz pul vermədik. Hər evdən 50 maaş istədilər, vermədik ki, dövlət proqramında var. Dövlət proqramında var, dedilər ki, biz dedik dövlət proqramında var, verməyəcəyik. Səhərsi gəldik, gördük ki, betonlara götürüb aparıblar. İşdən evə qaydanda gördük, betonlara götürüb aparıblar lükları. İndi qardaş, yığışmışıq bura, istəyirik ki, kanalizasiyamız çəkilməmişdən bir həftə bundan qabaq bir dənə yol verin, çəksin. Bizim küçəni asfaltladılar. Bizim küçəni asfaltladılar, asfaltlayandan da sonra dedilər ki, kollektor çəkiləcək, baş yoluna kollektor gedəcək, böyüyəcək, ondan sonra sizin küçələrə çəkəcəklər. İndi gəliblər ki, bütün kollektoru dəyişirlər, bizim küçəyə girmək fikirləri yoxdur. Bizim də etirazımız bundan ibarətdir, bizim narazılığımız bundan ibarətdir. Cənab Prezident 8 milyon yarım pul ayırıbdır. Yeni o, 8 milyon yarım nəyə ayırıbdır? Ayırıbdır, kanalizasiya yol çəkilişi ilə bağlı ayırıbdır. İndi qardaş, yolu çəkiblər, kanalizasiya yolu çəkirlər, asfaltı çəkirlər, yalandan deyirlər ki, kanalizasiya çəkilibdir. Amma bugünkü gün biz suyu kanalizasiyasız, kanalizasiyamız yoxsa 36 qəpikdən yox, 50 qəpikdən ödəyirik. Neçə ildir biz 50 qəpikdən su alırıq? Bu küçələrdən neçə ev var? Bu küçədə 60-a yaxın ev burada var, o küçədə də dəqiq bilmirəm. İsa, küçəzdə neçə ev var, İsa? Küçəzdə neçə ev var? Buranı mən demirəm, mən Terimlərin yanında qalıram. 100 dənə ev var İsa, qəbirstanlığın üstündə. Üçüncü küçədə. Mən 15 gündən bir cəqidə bu saat bax, 15 gündən bir mən kanalizasiya çəkdirirəm. Mən uşaqlarım, nəvələrim var, atası yoxdur. Demək, pensiyanı aydan aya alınam, 50 manat mən maşını ayırıram. Bunların yeməyi var, içməyi var, yeməyi var, belə olmaz axı. Gəlsinlər qardaş, asfaltı gəlsinlər, siverlit eləsinlər 100 yerdən. Orta, qıraqlığa qalın eləyirlər, orta bu boydadır, 5 santim. Qırradılar, getdilər, kanalizasiya yox, elə şey olar. Yox, cəmatı aldatmasınlar qardaş, kanalizasiya çəksinlər bizə. Bax, çəkdi ki, asfaltlar heç düzgündür, 14 santim olmalı. Gəlmişsinə, gəlin, gedin, o küçüyə də girin, baxın. Bu məmurlar bəs sizə bu prezidentin verdiyi bu qərarları başayaq elədilər. İndi də lazımdır bizə ki, bizə kanalizasiya çəkilsin. Kanalizasiya. Yoxdur bizim kanalizasiyamız. Ayda neçə dəfə çağırarlar bu anbarları boşaldarlar. Hamı kasıb adamdır, biz bunu necə eləyik, hardan eləyik? Tələbimiz odur ki, bizə kanalizasiya çəkilsin. Başqa bir şey istəmirik. 5-ə, 1-də, 4-də. 4-cü döngəndə kanalizasiyası yoxdur, 5-ci döngəndə kanalizasiyası yoxdur. Xeyr, qəbirstanlığın yanında da yoxdur. Orada da yoxdur. Yaxın. Bu deməli bizim bu küçənin sakinlərinin Azərsunun sədri Qorxmaz müəllimə yazdığı ərbəşliklardır, ərizələrdir. Prezident aparatına yazılandı. Biz getdik şəxsən Qorxmaz müəllimin qəbuluna girdik. Qorxmaz müəllim bizi qəbul elədi və yerindəcə tapşırıq verir ki, sabahların bura araşdırılsın, hansı qanuni tələblər lazımsa yerinə yetirilsin, buranın küçənin kanalizasiyası təşkil olunsun. Sabah da biz bütün günü 3 gün, 5 gün gözlədik. Heç bir qarədən gəlmədilər, gəlib maraqlanmadılar. Arxasında təzə prezidentlərdə məşq bir yazıq cavab gəlir ki, maraqlanılsın, araşdırılsın. İndi dedilər ki, bir həftə bundan qabaq təzə icra təyin olunanda prezident buna göstəriş verir ki, vətəndaşların problemlərini araşdırın, vətəndaşları incitməyin. Fakt da budur ki, 8 milyon yarı pul ayrılıb. Və bu pul ayrılıbsa, bu iş görürsə, niyə bu vətəndaş incidilməlidir, niyə bu vətəndaşı narahat salıb, ailənin uşağı çölə salınmalıdır. Hamının bir problem var. Hamımız burada ailə başçısı, hamının övladı var. İcra başçımız, təzə qardaş, qoy onu da deyim sənə. İcra başçımız təzə gəlib. Amma bugün mən, şəxsən mən zəng eləmişəm, biz onu dünəndən gözləyirik. Xahiş eləmişik onun müavinindən, Mehman müəllimdən. Gəlsin bizi görsün. Mənə bir söz nədir? Deyir ki, siz ona vaxt qoya bilməzsiniz. Onun işi nədir? Onun işi xalqla maraqlanmaqdır. Biz sakinlərin yanında olmalıdır. Amma biz öz icra başçımızı tanımırıq. Kimdir? Hələ bizə vaxt qoyurlar. Biz onlara deməli, vaxtla bizim şikayətimiz olanda onların yanına getməliyik də. Ara getməliyik. Niyə? Valla sabah gələ cəmat yığılırsa. Niyə? Vahid müəllim var, icra nümayəndəsi, ona deyərsən. Və siz necədir? Sizin vəzifə nədir? Bizim vəzifə başqadır. Kuratordur, kurator. O kuratordur.
Bu çitiyə çəkilibmi kanalizasiya? Orada var. Orada var. Bura kanalizasiya çəkilib, sonra asfaltlanıb. Bundan əvvəl çəkilib, 5-ci döngəyə 4 qalıbdır. İndi asfaltlanıb da bura. Asfaltlanıb. Amma sizinki kanalizasiya çəkilmədən... Bizim iki küçəmizdir. 4-cü döngə, 5-ci döngə çəkilməyibdir. 2014-cü ildə. Yenə deyirəm, gətirdilər betonları boşaltdılar, lükları. Mən işə gedirdim. Dedim, xeyirli olsun. Gedəndə dedi, nə xeyirli olsun. Düş hərifdən 50 manat pul yığ. Gəl, mən də dedim, hərbiçi adamam da, mən işə gedirəm, 50 manat vaxtıdır, dövlət proqramında var, çıxdım, getdim, axşam qaydanda gördüm, lüklağı aparıblar. Dedilər ki, o vaxtı Hacı Bala deyib ki, qara çıxır, çəkilsin, təzdən qaydacaqlar bura, o qalan, bu qalan qalıbdır. Əlimizdə də 2014-cü ildən bu yana hər il Azərsuyun məktubları var. Şəxsən Qorxmaz müəllimin Azərsuyun rəhbəri Qorxmaz müəllimin qəbulunda olmuşuq. Qorxmaz müəllim də bizə deyib ki, tez bir zamanda həll olunacaq. Prezidentə də yazmışıq, Heydər Əliyev fonduna da yazmışıq, Bakı şəhər icra hakimiyyətinə də yazmışıq. İcra hakimiyyətinə də yazmışıq. Hamısının ayrı-ayrılıqda məktubları var ki, təmin olunacaq. İndi də biz deyirik, pul ayrılıbdır. Bizim tələbimiz odur ki, ayrılan pul vəsaitindən bizim də kanalizasiyamız çəkilsin. Yalandan deyirlər ki, var kanalizasiya. Kanalizasiya sistemi yenilənibdir, Anar Nəcəfli danışırdı. Yenilənibdir, təzdən asfalt çəkilir. Kanalizasiya sistemi heç nə yenilənməyib, heç olmayıb da bizim küçədə. Camaatın gedək şombanı çək, camaatın ambarını çək, yola axır. Gedək çək, aparım çək, yenə bax. Axır yola. Aya, mənə çək var. Çək, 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 görsün ki. Niyə tuturlar ki? Qorxurlar, tutarlar ya. Niyə tuturlar? Cüqüqü bir çəkdir. Mən istəməyənlər... Onların rəhbəri var, bax, Xəyyam. Xəyyam idi da, o bizə təxribatçı deyən. Hə, Xəyyam, Xəyyam. Bizi mənə təxribatçı deyir. Qardaş, nə təxribat edirəm ki? Dövlət çevrilişinə cəhd edirəm, adam öldürürəm, cibə girirəm, yoxsa millətin, xalqın nümayəndəsinin haqqına girirəm. Niyə təxribatçı oluram ki? Haqqımı tələb edirəm təxribatçıyam. Bir gündən bir də olacaq da. Neçə min ailə var burada. O tələbətə uyğun deyil, qardaş. Bu məhəllə iki belə turba olmalıdır. Ama yoxun turba ana olmalıdı. Biz belə görürük. Bunun nə qədirdir? Bunun ölçüsü nə qədirdir bu turbaların? 300-lük. Neçə əhali üçün nəzərdə tutulur bu ümumiyyətlə? Əhali sayına görə yəqin ki, nəzərdə tutulurdu o. Qardaşım, məndən nə susuzsuz? Yox, o... Yoxsa sən bilirsən, sən Sən bilmək üçün yarsın. Sizin nömrəniz üçün yarsın. Fərqi yox. Bir dən yol verin o maşını. 10 sürü də qonşu, elə bir hamını götürə bilir. 5 sağ ol.